Neye göre bu uşaqlar? Bakımsız. Elektrik şitinin içinde. Xəbərin var ondan? Bilirəm, o taxta ilə bağlamışdım. Geçen uşaqdır. Uşağı taxta ilə bağlamaq nə deməkdir? Para bağlamaq. Sənin xəbərin var ki, elektrik ustaları o şişəni sındırıb, yarım stəkan uşağı sənin uşaqla necə suyu veriblər? Xəbərin olub ondan. Ama mənim xəbərim var. Siz qarışmayın. Gördüyünüz bu qadın 36 yaşlı Rəhlə Məmmədovadır. O, həm də Ayan ləqəbi ilə tanınır. 4 uşaq anası olan Rəhlə Məmmədova 5-ci uşağının dünyaya gələcəyini gözləyir. Amma təəssüf ki, uşaqlarını dünyaya gətirsə də onları ana nəvazişindən məhrum edib. Belə ki, Azərbaycan Uşaqlar Birliyinin rəhbəri Kəmalə Ağazadə tərəfindən sosial şəbəkədə Xırdalanda Bambi adlandırılan ərazidə 4 uşağın çox pis şəraitdə yaşamaları ilə bağlı görüntülər yayıldı. Kəmalə Ağazadə ilə danışıb biz də Abşeron rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının, ailə qadın və uşaq problemləri üzrə dövlət komitəsinin nümayəndələri ilə birgə həmin əraziyə üz tutduq. Məlum oldu ki, iki uşaq Rəhlə Məmmədovanın yanında olsa da digər iki körpə evdə bağlı vəziyyətdədir. Təkidlərə baxmayaraq, ana qapını açmaqdan imtina edirdi. Açsız ola bilməz, sərsə mən evlərə yeməklərini verib çıxmayacağım. Aç qapını. Açmıram. Aç o qapını. Orada körpə uşaq görmək. Aç o qapını. Nə qədər o körpə orada ölsə siz günahsarsınız. Gəl aç o qədər gəl. O qapıdan çəkilməyəcəz, o qapı açılmayacaq. Gəl özəri. Gəl. Uşaqları. Qara nə qədirəm, uşağım bir şey oldu. İki dənə körpə uşağa. Dünənləri mənə elə bu ərazidə işləyənlərdən biri müraciət elədi ki, çox böyük bir təhlükə var. Uşaqların həyatına elektrik stansiyasına dünənləri giriblər uşaqlar və yaxşıdır ki, işçilər tez dərhal görüb uşaqları ərazidən uzaqlaşdırıblar. Oradan 5000 watt tok keçir. Və uşaqların durumu ilə bağlı mən dünənləri əməkdaşımı bura göndərdim. Gəldi, çəkiliş elədi və mən içəri qapı açıq idi zaten, qapı açıq idi. Uşaqlar buradaydılar. Boyun bağlayıb, çünki artıq mən dünən paylaşım etdikdən sonra qadın yəqin ki məlumatlanıb və özünüz də gördünüz necə aqressiv davranır. Hal-hazırda da içəridə biri 1 yaşında, biri də 2 yaş yarım, 3 yaşında 2 dənə uşaq ağzı bağlı qalıb. Digərlərini qəşəng geyindirib, keçindiriblər, çünki bilirdilər ki, mən bura bugün mütləq gələcəm. Və mən elə icra hakimiyyətindən də hüquq mühafizə orqanlarından da xahiş eləyirəm buna dərhal reaksiya versin. İndi icra hakimiyyətinin nümayəndəsi də buradadır. Ailə qadın uşaq problemləri dövlət komitəsi yanında İctimai Şuranın nümayəndəsi də buradadır. Digər kanallardan da gələnlər var. Xahiş eləyirəm bu məsələni elə belə qoymaq olmaz. O 4 dənə uşağın taleyi bu qadının əlində olmamalıdır, dövlətdə olmalıdır. Neçə yaşdır uşaqlar? Uşaqların ən böyüyü 6 yaşındadır, ən balacası 1 yaşdır. Acınacaqlı şəraitdə yaşayan 4 az yaşlını qonşulardan soruşduq. Yaxınlıqda bu uşaqlar həyətdə biz yaşayır da, siz görmürsünüzmü heç? Görürük, görürük. Nə olsun? Yəni uşaqların vəziyyətini görürsünüz hər halda, düzdür? Heç ara bir şikayət eləmirsinizmü? Yox. Nədən? Nəyimə lazım? Axı qonşusuz, uşaqdır. Nə olsun qonşu? Heç bir ürəyiniz ağramır mı uşaqlar? Ağlayır mı? Nəyimə lazım? Bu zamanı elədik ki, nə gərək susasan hər şeyi. Adam qorxur hər şeydə. Abşeron rayon icra hakimiyyətinin yetkinlik yaşına çatmayanların işləri və hüquqlarını müdafiəsi üzrə komissiyasının məhsul katibi Hafiz Mikayılov deyir ki, həmin az yaşlıların vəziyyətindən təzəlikcə xəbər tutub. Bunlar Nəsimi rayonu qeydiyyatındadırlar. Sadəcə olaraq burada kirayədə yaşayırlar. İndiyə qədər də heç vaxtı bu günə qədər də nə dövlət orqanlarına şikayət daxil olmayıbdır. Ona görə də indi bu gün daxil olub sərtizən, o saat da biz də artıq reaksiya vermişik. İndi uşaqların təhlükəsizliyi qorumaqdan ötürü, uşaqların isə bir dövlət sığınacaqlarında ya uşaq evində yerləşdirilməsi istiqamətli işlər aparır. Xanım nə gözləyir ümumiyyətlə? Belə bir xanım, mən belə xanım deyirsəm, bu uşaqları saxlamamın etibar eləmək olmaz. Çünki bu xanım hiss olunur ki, yəni düzgün yolda deyil, ona görə də yəqin dövlət orqanları tədbir görəcək hansısa bir orqanlar. Əsas odur ki, uşaqları bir əvvəlcə yerləşdirəcəyik, sonra baxaq, o bu barədə hüquq-mühafizə orqanları yəqin araşdıracaq özü. Rəhlə Məmmədova söz versə də ki, içəri daxil olub uşaqları bayıra çıxardacaq, amma sözünə əməl etmədi. Səliqəliyəcək, çıxacaq.
onun qapını açmadığından adiyyəti qurumu nümayəndələri qapını sındırmaq qərarına gəldilər. Biz Rəhlə xanımın yaşadığı evə girməyə müvəffəq olduq və deyim ki, evdə dəhşətli dərəcədə üfunət var. Mümkün deyil, yəni burada 4 uşaq necə yaşayır və bugünə qədər də bu haqda heç bir qurumun məlumatı olmayıbdır. Çox təəssüf. Hər bir ana övladı ilə nəfəs alıb, nəfəs verər. Elə özümüz də nə qədər böyüsək də, nə qədər əziz və doğma saydığımız insanlar həyatımıza gəlib getsə də, ana sevgisini, ana nəvazişini heç kəsdən duymarıq. 4 uşaq dünyaya gətirən və hələ 5-cinin dünyaya gəlişini gözləyən, özünü ana adlandıran Rəhlə Məmmədova isə ana qayğısını özü görsə də, təəssüf ki, balalarını ondan məhrum edib. Rayondan Neftçalada evimiz var, yəni baba evidir. Papam gəldi, orada bir-birlərimiz adı qalır. Anam da təzəllik cənəhmədə gedib, sadəcə hara müraciət elədim, mənə kömək düşmədi. Allahın 190 manatı mənə də düşmədi. Siz axı işləmirsiniz, sizin iş yeriniz yoxdur, çətin şəraitdə yaşayırsınız. Bu övlad. Xana, mən işləyirəm, kafedə işləyirəm, günə 10 manata. Onlara yaxşı həyat nəsib edə bilmirsiniz, niyə onları dünyaya gətirirsiniz? Anam təzəllikdə gedib, ev mülk qalıb. O da ili gözləyirəm ki, il çıxsın ki, evi sata bilək, ev ala bilək, bir şərait. Göy meçinin yanında. Şəhərdə, bəli, bəli. Mamam rəhmətə gəlir ki, heç kəs. Qardaşlarım xaricdədir. Evdə qırğın gedir, ev üstündə problemlər var. Yəni, gözləyirəm ki, qardaşlarımla söhbətim düşüb. Yəni, nə üçün ev davası gedir, bölgü, xeyr. O da gözləyirəm ki, vaxt anamın ili çıxar, o ev satılar, hamıya bölünər, mən də öz payımı alıb bir ev alaram. Bu evi necə tapmışsınız? Kimin evdir burada qaldı? Burada bu evi götürmüşük, yəni mənə aşağı qiymət verib 110 manata, ucuz qiymətə. Mən... Yaxın gəlir. Bəs o evi sizə kiriyə verən görübmə siz necə şərait, siz evə döndərmişsiniz buranı? Şərəsiz deyəndə ki, xanım, uşaqdır da, neynim mən vurum, öldürüm, uşaq dağıdır, tökür. Burada siz adi zibili yediyiniz yeməyi yığışdırmırsınız, qablarını yoxdur. Səhər çıxıram, axşam gəlirəm mən. Yəni, sizə bəraət qazandırır ki, siz uşaqları... Yox, gün ortalar gəlib deyirəm. Dəymək, siz evə heç əl gəzdirmirsiniz, ən azından analıq, qadınlığı belə eləyə bilmirsiniz. Siz özünüz belə şəraitdə böyümüsünüz? Yox. Bəs niyə onlara verir? Onların günahı nədir ki, siz onlara... Sadəcə uşaqları da başa salmışdım ki, 2-1-2 aylıq çətinlikdir, düşmüşük. Aylardır yuyulmayan qablar, süpürülüb silinməyən döşəmə, səpələnmiş geyim, günlərlə atılmayan zibil, iylənmiş, qurtlanmış köhnə qida məhsulları. Belə şəraitsiz evdə yaşayan və hər gün ana tərəfindən şiddət görən uşaqların psixoloji durumu da yerində olmadığı göz qabağındaydı. Biz istəmirik ki, kimsə səni döysün. İstəmir mən heç kəs. Bəs evdə elə sənə pis deyil elə evdə yaşamaq? O çirkli evdə. Mama yığışdırmır. Mən bilirəm ki, bütün bacı qardaşlarına da sən baxırsan. Amma sən heç məktəbə gedirsən mi? Yox, düzdür mü? Sənin heç albumların var mı? Ana olmaq sadəcə 3 hərfdən ibarət bu statusu fəxrlə daşımaq demək deyil. Bu fəxri həm də doğrultmaq lazımdır. Övladımız varsa demək hər şeyin ən yaxşısı balamın olsun şuarı artıq həyatımızın ayrılmaz hissəsidir. Ən yaxşı qida, ən yaxşı geyim, ən yaxşı oyuncaq. Ən yaxşı bağça, ən yaxşı məktəb sadaladıqların bitib tükənməzdir. Amma təəssüf ki, bunları hər bir anaya şamil etmək olmaz və nə yazıq ki, valideynlərimizi biz seçmirik. Elə 6 yaşlı Röya, 4 yaşlı Dəniz, 3 yaşlı İlahi və 1 yaşlı Uğura da anaları Rəhlə öz istəkləri ilə qismət olmayıb. Kimdir günahkar onların belə həyat yaşamasında? Anaları? Bəlkə heç vaxt üzlərini görmədikləri ataları, ya bəlkə onlara biganə yanaşan qonşuları, yoxsa varlığından xəbəri olmayan məsul şəxslər. Ananın pisi yaxşısı olmur deyirlər. Elə 4 yaşlı Dəniz də anasından şiddət, biganəlik görsə belə onun üçün darxacağını deyir. Qızlar, Dəniz, gedək gəzməyə. Sən gedirsən qəşək yerə, təmiz palta, təmiz yemək, darxasam amak. Bu qədər gərginliyi olan bir uşaqların, təsəvvür edirsiniz, nə buydu, iş aparılmalıdır. Eləyək, amma bu uşaqların sonrakı vəziyyətini də
xahiş edirəm, media olarak herkes nəzarətdə saxlasın. Bu uşaqlar müvəqqəti olarak sığınacağa yerləşdiriləcək, onlarla rehabilitasiya işi aparılacak. O vaxta qədər Abşeron rayon icra hakimiyyəti zəhmət çəkib sərəncam verəcək, dövlət müəssisəsinə yerləşdiriləcək. Ama ne zaman şəraitini normal vəziyyətə gətirərsə, zərərli vərdişlərindən uzaqlaşarsa, o zaman da uşaqlarını götürsün. İndi isə müvəqqəti məhdudlaşdırma olmalıdır ailədən. Beləliklə, Azərbaycan Uşaqlar Birliyinin sədri Kemali Ağazadənin təşəbbüsü, Abşeron rayon icra hakimiyyətinin və Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin nümayəndələrinin müdaxiləsindən sonra 4 azyaşlı anasından alınaraq uşaq sığınacağına götürüldü.